Ana bala yüzünden tabii. Uşağın 3 yaşı vardı. 15'ten oradan 16. Azadlık prospektində yanmış binadan sakinlərin köçü başlayıb. Bina sakinləri yanğından sonra yanmayan əşyalarını polis nəzarəti altında binadan çıxarırlar. Sakinlərin dediyinə görə bəziləri gecəni yamaşında ya da yaxınlarının mənzillərində keçirməli olublar. Heç nə, bu da heç yerdə. Biz başında qalırıq. Ayrılıblar. İndi gedib qalınca görün. Biz maşında. Bu gecə, gecə maşında yatmış. Gecəni dünən qohumda qalmış, bugün harada qalacaq? Bilmirəm hələ, bir başımıza aydınlasın. Burada 3 ev var. Qardaşım gelin evidir, ona, bacımın evdə, hamı hələ bilmirik. Başımız şişib, bax belə xala gildə. Başqa heç getməyə yerimiz yoxdur. Onu təklif ediblər, 3 ev təklif ediblər. Heç nə təklif ediblər, bizə heç nə deməyiblər. Heç bir vəd verməyiblər. Xeyr. Bəlkə papa gildə deyiblər, amma bizə heç nə deməyiblər. Siz neçinci mərtəbədə? 4-cü mərtəbə. Harada yerləşdiniz? Qohumların evində indi deyirlər 1000 manat verirlər. Gedib onu götür. Qonşular alıb mən çatdırmamışam. Dünən halım pis idi. Yanan binaya baş çəkməyə gələn Binəqədi rayon icra hakimiyyətinin işçiləri və başçısı Xaləddin İskəndərovla zərər çəkən bina sakinləri arasında mübahisə yaranıb. Arisa çox kökür kimi yazıb. Mənə vermək zamanı da keçir. Mənə düşür. Zəni saat qapalı. Kardeş ahamızın başı sağ olsun. Allah rəhmət eləsin. Nəyə başı sağ olsun? Adamlarımız öldü. Sağ ol. Ölənlərə deyən cavab verir. Dili ölənlərə də cavab verir. Hay verdiz ha. Bina sakinlərinin suallarını cavablandıran icra başçısı bildirib ki, 53 ailəyə 1000 manat kompensasiya veriləcək və sakinlər mənzillərlə təmin olunacaqlar. Bir-bir ev-ev gedirsiniz, baxırsınız da, bilirsiniz, evlərinə girirsiniz, siyahıya alırsınız, bir nüsxəsini verirsiniz özlərinə, bir nüsxəsi də sizdə qalsın. Polis, fövqəladədən, bir də bizim nümayəndə. Yaxşı. Başqa, mən özüm də buradayım. Nə narazı olursa, ya buradayım, ya qərargahdayım. Keçin. Hələ deməz, bir dənə də sizdən söz olsun. Bizdə oğlum ayrı-ayrıdır. Biz ayrı-ayrıdır. Üç otaqda bölmüşük. Bəli. İndi onun üçün də ayrı ev tutulmalıdır. Özümüzə də ayrı ev tutulmalıdır. Əgər bir yerdə yaşayırsınızsə, burada neçə otaqda yaşayırsınız? Üç otaqda bölmüşdük iki. Get beş otaqlı ev tutgunə, beş otaqlı ev tutgunə. Yaxşı, oldusa. Yaxşı. Kim ki? Biz dövlət tərəfindən ayrılmış yerdə yaşayır, gedir orada yaşayır, bütün dövlət təminatı olunur. Əlavə istəyirsə kvartirant tutur, kvartirantı pul verilir. Bilirsiniz ki, Coradildədir, Bilgədədir, bir neçə yerlərdə ayrılıbdır, bunların hər birində də. Amma əhalinin əksəriyyəti getmək istəmir. Uzaq olduğu üçün, amma baxmayaraq ki, onlara nəqliyyat da ayırmışdı ki, nəqliyyatdan aparsın, gəlsin üçün. Buna baxmayaraq, harada istəyirlər, orada da kvartirant pulları tutulub verilir. Bina sakinlərindən bəziləri isə verilən kompensasiyaya müxtəlif formalarda etiraz edirlər. Atan razıyam. Mən niyə razı olmam? Mən bir evim belə olmayadı, razıdır. İstəmirəm mən onu. İstəmirdim mən, lazım deyil o. Təkin mən belə olmayadım. Təzə mənzil versinlər, ya söküb yerində təzəsini tiksinlər, remont eləsinlər, nə bilim. Heç nə, bu da heç yerdə. Amcadın hamısı yanıb, bütün adamlar üçün bizə versinlər, biz gedək orada yaşayaq. Biz onları seçmişik. Rəhbəri biz seçirik. Biz olmasaq onlar rəhbər ola bilər, səncə. Ətraf binalarda yaşayan sakinlər binalara çəkilən üzlükləri artıq sökməyə başlayıblar. Söksünlər, əssinlər var, elə-belə qalsın. 40 ildir, neçə ildir bu bina tikilib, heç belə şey olmuşdu ki. Bundan 4-cü, 5-ci binadır belə yanır. Məlumat üçün bildirək ki, binanın yenidən təmir olunaraq sakinlərə qaytarılacağı deyilir.